Elit kompleksdə ideal mənzil təklifim var sizlərə. Xırdalan şəhərində. Avpark yaşayış kompleksinə məxsus elit binalardan biri sayılan Bazar Store binasında. Kupçalı, super təmirli mənzil təqdim edirəm sizlərə. 100 kvadrat metrdən ibarətdir. Gördüyümüz hissə dəhliz hissəsidir. Geniş bir dəhlizi var. Təbii ki, kerama, granit görünən hissələr hər bir isti döşəmədir. Proyektlə tanış olaq. Daxil olarkən sağdan birinci qapı yataq otağı. Burada yerləşir qonaq otağımız. Gəlin daxil olaq qonaq otağına. Gördüyümüz kimi çox səliqəli və yüksək səviyyəli təmir olunub. Təmirində bahalı materiallardan istifadə olunub. Bina 7 mərtəbədən ibarətdir, mənzil yerləşir 5-ci mərtəbədə. Orta blok, orta mənzildir. Gördüyü qonaq otağını. Keçək digər otaqlarla tanış olaq. Qeyd edim ki, Avpark yaşayış kompleksində bütün iaşı obyektləri, təhsil müəssisələri, və park fəaliyyət göstərir. Görürsünüz, mətbəx hissəsidir. Mətbəxdən eyvana çıxışdır, gəlin baxaq. Eyvandan birbaşa parka geniş bir eyvanı var. Bina tam yaşayışlıdır. Qarşısında heç bir maniyyə yoxdur və birbaşa Avpark yaşayış kompleksinə baxır. Burada isə Heydər Əliyev prospekti yerləşir. İdeal ərazidə yerləşir mənzilimiz. 100 kvadrat metrlik mənzil 142 min manata təklif olunur. Sənədi kupçadır. Real alıcıya təbii ki, endirim nəzərdə tutulub. Mətbəx təqdim etdim sizlərə. Bir daha qayıdırıq dəhliz hissəyə. Giriş qapını görürsünüz. Ev sahibi tərəfindən giriş qapı dəyişilib, yenisi qoyulub. Burada yerləşir növbəti otağımız. Otaq ölçüləri idealdır. Görürsünüz. Buradan da baxış birbaşa parkada. İstilik sistemi, kombi sistem çəkilib. Sonuncu olaraq digər yataq otağını göstərirəm sizə. Ümumilikdə 2 otaqdan 3 otağa düzəlmə mənzildir. 100 kvadrat metrdən ibarətdir. Sənədi kupçadır, satış qiyməti 142 min manatdır. Burada sanitar qovşaqlar ayrı-ayrılıqdadır. Bura yerləşir sanitar qovşaq. Burada yerləşir hamam otağı. Görürsünüz bu şəkildə. Duş kabin üçün yer nəzərdə tutulub. Binada qaz su işıq fasiləsiz olaraq verilir. Lift işlək vəziyyətdədir. Buyurun əlaqə saxlayın. Bu mənzil sizin olsun.